Bugün bakın Rusya-Ukrayna müharibesine, Qərb dövlətləri, Fransa, Amerika, o birisilər ne deyir? Deyir, Ukraynanın ərazi bütünlüyü bərpa edilməlidir, Ukrayna silahdan istifadə etməlidir, bütün növ silahları Ukraynaya verirlər. Yaxşı, bəs bizim işğal altında olan torpaqlarımız buna niyə münasibət fərqlidir? Bizim də axı ərazi bütünlüyümüz pozulmuşdur. Bizim insanlar, 1 milyon insan evsiz, eşiksiz qalmışdı. Kim bizə kömək eləyirdi? Vaqonlarda, yataqxanalarda, uşaq bağçalarında, çadırlarda 1 milyon insan yaşayanda niyə bu dərəcədə ikiyüzlülük göstərilir? Və bu suallara cavab tələb edirik. Amma cavabı biz harada görürük? Yenə də anti-Azərbaycan addımlarda. Bax, mənə bugün səhər məlumat verildi. Amerika Kongresinin 60 erməni pərəst kongresmeni Azərbaycana növbəti deməli sanksiyalar tətbiq etmək üçün Amerika hökumətinə müraciət etmişdir. Səhər vərəqlədim mən o müraciəti. Çirkin bir müraciətdir. Bizim iradəmizə təsir edə bilməz, ancaq bu nəyi göstərir? Ki, bizə qarşı olan düşmənçilik siyasəti dayanmır. Və o müraciətə baxdıqda mən təxmin etdim ki, bunun müəllifi də, ünvanı da birdir. Çünki bunun ünvanı Amerika Dövlət Departamentinin dövlət katibidir. Amma məndə bir zərrə qədər şübhə yoxdur ki, bu müraciət Amerika Dövlət Departamentində də yazılıb. Yəni, özləri-özlərinə məktub yazırlar bizi hədələmək üçün, bizi ittiham etmək üçün. Axı, biz nə eləmişik? Biz öz doğma torpaqlarımızı azad eləmişik. Və burada erməni yaşayır? Yox. Siz bu Cəbrayılın sakinləri, başqa yerlərdə, bütün Azərbaycan kəndlərini bax, bugünə qoyublar. Məscidlərimizi dağıdıblar, heyvanxana düzəldiblər, inək, donuz saxlayırlar. Bir adam deyib qərbdəki Azərbaycanın mədəni irsi talan edilir, dağıdılır, təhqir edilir. Yox, ancaq bizi nə deyib tam edirlər ki, biz hansısa tarixi irsi məhv edirik, tamamilə əsasız.